Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov. Bu günləri həmişəki kimi bir vacib məsələdən birinə toxunmaq istəyirəm. Bugün bütün Avropada yaşayan bloger qardaşları və bütün Avropada yaşayan Azərbaycan mətbuat nümayəndələri bu şərəfsiz Rus və erməni soylu Nəcməddin Sadıqovun bizim hərbi müdafiə nazirinin mavinin tutulmasından onu DTX həbs edib sensasyon məqalələr verdilər. Ay mənim gözəl xalqım, vaxtıkən Eldar Mahmudov da tutulmuşdu da. Bu bizdə adətdir. Quldurbaşını aparıb 2-3 gün saxlayırlar. Onun ətrafındakı çör-çöpləri tutub qoyacaqlar içəri. Ona da verəcəklər ev tustaqlığı, yenə buraxacaqlar da. Helə şərəfsiz, beqeyrət vətən xaini, oğraşları, gözü ilə görən oğraşları tutmaq lazım da öyle. Onun nəinki onun və ailəsinin, onun nəslindəki olan bütün varı, dövləti, biznesi, hər şeyi alıb, bugünkü gün, heç orduya vermək lazım da öyle. Bugünkü gün ki, bizim bu Qarabağ torpaqlarının uğrunda yaralananlar, Allah qəni-qəni rəhmət etsin, şəhid olanlar, və orada döyüşən balalar var. Bütün hamısını İlham Əliyev, bugünkü günün ali baş komandanı əlindən alıb çıxarmalıdır aksiyona ki, bunun pulunu şəxsən bu günləri Qarabağ uğrunda gedən döyüşlərdəki yaralılara, şəhid ailələrinə və döyüşən balaların evlərinə paylanmalıdır. Onu da deyərdim, hə. Nə olsun, bunu dövlət təhlükəsiz xidməti tutdu, qoydu içəri Eldar Mahmudov kimi. Qoydular içəri, gözəl. İşləyirlər, sağ olsunlar. Ali məhkəmə, beqeyrət köpəyoğlu, Ramiz Rizayev Ali məhkəmənin sədri, yalandan 3-4 ay orada saxlayıb, hamısını bıraxacaqlar. Bunu daha gördük də, bunu niyə belə sensasyon edirsiniz? Bunu niyə belə böyüdürsünüz? Mən Nəcməddin Sadıqov gözəl tanıyıram. Nəcməddin Sadıqov, Əhməddidə arvadının qardaşının, gör nə deyirəm, beqeyrət oğraş tayfası eşidin. Patpolini hərbi paltar tikilən, hərbi bütün prostinadan tutmuş, hərbi geyimlərə kimi tikən patpolini sexi var. Bax, mən bu insanı onu faqla deyəcəm, mənə Bakıdan şəkilini göndərəcəklər. Bütün tendirləri də ona verirsən, arvadının qardaşına. Sadiqi də gözəl tanıyırsan da, Nəcməddin Sadıqın tayfası. Yəqin məni qəşən geçidirsə, Eytibar Mamedovın, o Eytibar Mamedov var, köhnə Xazəpəsinin nümayəndəsi, onun binalarını tikən Nəsimi bazarının yanındakı. Siz bir quruqsuz, siz Azərbaycanı çöktürmüşsünüz. Sən Nəcməddin Sadıqov, indiyənə kim indi? Biz Qarabağı çoxdan almalıydı. Mən deyəndə ki, İlham Əliyev gecə yatır, nə yuxu görür, səhər onu qərar verir, vaxtıkən bunu deyəndə mənə ələ salırdılar, mənə təqqir edirdilər. İlham Əliyev gərək ordumuzda səni kimi fahişələri, səni kimi vətən xainləri, səni kimi oğraşları çoxdan həbs elətdilərdi. Polad Həşimov kimi generallarımızın döyüş nöqtəsini Erməniyə, Çeriz Rusun əlini satanlar Nəcməddin Sadıqov sənsən. Sən tək döyürsən, səni kimləri çoxdur. Bir şey ki, haradadır təzə qudum? Araz Ağallarov. Gəlsin kömək eləsin də. Gəlsin kömək eləsin. Siz ömrü boyu öz sahibinizə kişi olanlar olmamısınız. Siz arvad hesabında kişi olanlarsınız. Eləcə də Araz Ağallarov, eləcə də Nəcməddin Sadıqov sən. Mən səni gözəl tanıyıram. Oğluva kimə almışsan, qızıvı kimə verirsən. Mən səni gözəl tanıyıram. Başqası da tanımasa da. Sənə tutmaq sənə üçün heç nədir. Tutdu, nə olsun? İş verdilər, laf versin 5 il, 3 il, 4 il, 10 il. Nə olsun? Səni, insanı tutmaq lazımdır. İnsanı öldürmək lazımdır. İnsanın hər şeyini alandan sonra ölü bir şeydir. Gərək bugünkü gün yenə bir daha deyirəm. Əgər doğrudan da səni həbs ediblərsə və yaxud doğrudan da sənin dövlət təhsil xidməti aparıbsa, sənin varlığı yoxluğu, hər şeyi əlindən alıb, o general polkovnik rütbəsində əlindən alıb yerə qoymalıdırlar, səni bıraxmalıdırlar. Onda sən ölü bir şeysən. Bütün tayfavında hamısının. Bax, onda deyərdim ki, sənə cəza verildi. Bax, onda deyərdim ki, səni doğrudan da çöktürdülər. Sən beqeyrət. Ordu elə bir şeydi ki, bugünkü gün ordunun pulunu yiyən oğraş beqeyrət şərəfsiz olar. Bugünkü gün bizim şəhid balalarımız evə gəlirlər. Görürük də,
Görürük. Başka devletlerde Türkiye'de şehit gelende o Türkiye'nin ellerinin üstünde kaldırırlar. Bizimkiler bir gün kırkına kimi. Sonra onun ailesi necə dolanır, necə yaşayır? Heç kim maraqlanmır. Zakir Həsənov. Sən gə bilmirdin ki, Nəcməddin necə uğraşdı. Sən gə bilmirdin ki, Nəcməddin necə bir qeyrətli bizim torpaqları satandı. Sən ki, bunları gözəl bilirdin. Bir adamın ki, qardaşı Ermənistana, Ermənistanın böyük komandanlığına, hərbi komandanlığına rəhbərəli edir Səri Nəcməddinin qardaşı. Bunu dəfələrlə blogerlər deyirdi, bunu dəfələrlə Avropada yaşayan mühacirlər deyirdi. Bax, gərək onda tədbir görülməlidir, gərək bizim Polad Həşimov kimi generallarımız və eləcə də nəinki Polad Həşimov, adi bir cavan, 18 yaşında balalarımızın döyüş nöqtələri Erməniyə deyilərdi ki, Sputnik vaxtında oraları bambit olunub, onlar şəhid olmalıydı. Nəcməddin Sadığı var, ölüm cəzasını mən görmərəm. Onun hər şeyini alıb əlindən, hər şeyini yolluq edib, ev də verilməlidir. Bütün tayfasına, Sadığı bunların olan tayfasına, familiyasına, hamısını hər şeyin əlindən almaqdır. Bu, deyərdim ki, bu əsil doğrudan da bu bir... Ali baş komandan bugünkü gün doğrudan da tədbir gördü. Əgər bunun aqibəti də Eldar Mahmudov kimi olacaqsa ya, sonra Çovdarov cəmaatın qanını içən, cəmaata zülüm verən, cəmaati diz çökdürən Çovdarov kimləri 3 il, 15 il alıb, 3 il yatıb, sonra çıxacaqsa ya bu koronavirusu yaş ədliyinə, onda bu şov İlham Əliyev lazım deyil. Biz belə şovları çox görmüşük. Yenə deyirəm, əziz xalqı, mini deyəcəksiniz ki, Maksud yenə bu müharibə dövründə bunu danışdı. Mən indiyənə kimi bütün mənim çıxışlarıma qulaq asa bilərsiniz. Nə danışmışamsa, hamısını həqiqətlə danışmışam. Nəcməddin Sadıq kimi, Sadıqov kimi şərəfsizlər, vətən xainləri, onlar nəinki güllələnmək, onlar müflüsdən də ən aşağı nöqtəyə enməlidirlər. Bax, onda deyərdim ki, İlham Əliyev, necə bugünkü gün, baxmayaraq ki, 2-3 gün getdi bu Xarici Naziri, orada ateşkəs elan edir, yenə qabağı gedirsən, ha, sağ ol, gedirsən, mən yenə deyirəm ki, çox sağ ol. Eləcə də Nəcməddin Sadığı, bir dənə jest elə yenə onun törətdiyi Azərbaycan ordusuna xainlıqları onu qustur, onun tayfasını, onun nəslini qustur ki, qoy cəmaat inansın ki, doğrudan da İlham Əliyev gec elədi, güc elədi. Sağ olun, əziz Azərbaycan xalqı.